Şəmkir polisi uğurluqda şübhəli bilinən iki nəfəri saxlayıb. Həmin şəxslər rayon ərazisində fəaliyyət göstərən internet klubunu qarət etməkdə şübhəli bilinirlər. Mart ayının ilk günlərində Şəmkirin Qaracəmirli kəndindən naməlum şəxslər Ramin İbrahimliyə məxsus obyektə qanunsuz daxil olaraq oradan 4 ədəd müxtəlif markalı televizor, 4 ədəd oyun aparatını götürüblər. Zərər çəkənin müraciəti əsasında dərhal hadisə yerinə gələn Şəmkir rayon polis şöbəsi, Kür polis bölməsinin əməkdaşları uğurluğun üstünü isti izlərlə açıblar. Müəyyən edilib ki, internet klubunu qarət edənlər iki gəncə sakin idi. Şəmkir rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən olunub ki, Gəncə şəhər sakinləri əvvəllər cinayət məcəlləsinin müxtəlif maddələri ilə dəfələrlə məhkumluq həyatı yaşayan Ayxan Hüseynov və Fuad İbrahimov qabaqcadan əlbir olub. Şəmkir rayonunun Qaracəmirli kəndinə gələrək orada yerləşən Ramin İbrahimliyə məxsus internet kluba qanunsuz daxil olub. Ümumi dəyəri 6500 manat olan 2 ədəd LG, 2 ədəd Nikai markalı televizor və 4 ədəd oyun aparatlarını gizli talayıb oğurlayıblar. Həmin şəxslər şübhəli şəxs qismində tutulub. Onların oğurladıqları oyun aparatları və televizorlar maddi sübut kimi götürülüb. Araşdırmalarla müəyyən edilib ki, Fuad İbrahimov və Ayxan Hüseynov oğurluq yolla əldə etdiklərini Gəncədə müxtəlif şəxslərə dəyər dəyməzinə satıblar. Pulunu isə özləri üçün xərcləyiblər. Hər iki şəxs barəsində cinayət məcəlləsinin müvafiq maddələrlə iş başlanılıb. Onların ətraf şəhər və rayonlarda oxşar cinayətlər törədib-törətmədiyi araşdırılır. Gəncə şəhər sakinləri Əvvəllər cinayət məcəlləsinin müxtəlif maddələrlə dəfələrlə məhkum olunmuş Ayxan Hüseynov və Fuad İbrahimov qabaqcadan əlbir olub Şəmkir rayonu Qaracəmirli kəndinə gələrək orada yerləşən Ramin İbrahimliyə məxsus internet kluba qanunsuz daxil olub, oradan ümumi dəyəri 6500 manat olan 2 ədəd LG, 2 ədəd Nikai markalı televizorları və 4 ədəd oyun aparatını gizli talayıb oğurlamışlar. Həmin şəxslər tərəfindən şübhəli şəxs qismində tutulmuş, oğurladıkları televizorlar var, oyun aparatları maddi sübut kimi götürülmüştür. Gəncə şəhərində Fuadla bir yerdə maşınla fırlanırdıq, Ağzı Şəmkir istiqamətində gedirdik. Biraz pul lazım idi. Gəldik, tanımırıq kəndi, Qaracəmirli kəndi deyəsən. Girdik ora, dedik, nəsə, qavamıza nəsə çıxsa apararıq, biraz maddi ehtiyatlarımızı ödəyərik. Gəldik, gördük, bir dənə klubdu balaca. Putqana kimi yer. Gördük, 4 televizor var, 4 dənə kompüter. Açdıq, qoyduq maşına, çıxdıq, gəldik. O da sonra... Səhərsi gündə bir dənə mənim tanışım var. Çaycıdə onunla rastlaşdım, o da ev üçün televizor axtarırdı. Dedim, yalanla mənim tanışım da var, ucuz qiymət almaq olar. Satdım ona 200 manata.